Oğuz rayonunun Sincan kəndində yaşayış evində baş verən partlayış zamanı bir nəfər xəsarət alıb. Kənd sakini İmran Süleymanoğlu Məmmədyarova məxsus yaşayış evində baş verən partlayış zamanı ev sahibinin oğlu Nurlan İmranoğlu Məmmədyarov xəsarət alıb. Yaralı Şəki rayon mərkəzi xəstəxanasına yerləşdirilib. İlkin ehtimala görə partlayış qaz sızmasından baş verib. Faktla bağlı araşdırma aparılır. Gəncədə qadın bədbəxt hadisə nəticəsində ölüb. Gəncə şəhər sakini 1998-ci il təvəllüdlü Elnarə Sadıxova yaşadığı evin vanna otağında dəm qazından boğularaq ölüb. Faktla bağlı araşdırma aparılır.